Kur'an'ın ve hadislerin esas misyası nedir? Necə olmalıdır? Onu bize göstermelidir. Bize deyirlər, Kur'an oxuyun, hadisleri oxuyun, dini mariflənmə olsun, inkişaf eləsin, insanlar dini baxımdan mariflənsin. Bu cəhətdəndir ki, insan baxsın necə olmalıdır, sonra baxsın necədir və bu fərqi azaltsın mümkün qədər. Din bizə bildirir ki, ideal cəmiyyət, ideal insan necə olmalıdır. Din necə olmalıdığını başa salır insanlara və ona çatma yollarını göstərir. Ondan sonra insan özünə baxır və yaşadığı cəmiyyətə baxır, görür ki, bizim çox var hələ dindar olmağımıza. Biz elə hesab eləməyək, biz dindarıq, inanclıyıq. İnanclı olmaq gündə 17 rekat namaz qılmaq demək deyil. Bizlə Allah istəyən mömin arasında, Allah istəyən cəmiyyət arasında böyük bir fərq var. Bu fərqi hiss eləmək özü bir rəhmətdir. İnsan başa düşə ki, məndə nöqsan var. Bu, qorxulu bir şey deyil. Biz çox zaman qorxuruq nöqsanları görməkdən. Amma nöqsanları görmək özü böyük bir rəhmətdir. Nöqsanı bilməsən, onu islah eləmək olmaz. İnsanlar arasında münasibətlər iki cür tənzimlənir. Bir qanunlar vasitəsi ilə, bir də əxlaq və mənəviyyatla. İslamda, İslamın bəyəndiyi insanı münasibətlər budur ki, bu münasibətlər qanunlardan çox əxlaq və mənəviyyatla tənzimlənsin. Qadın-kişi münasibətlərinə baxın ailədə. Çox mühüm məsələlərdir qadın-kişi münasibətləri. İslam deyir, qadının vəzifəsi deyil ev işlərini görsün. Qadının vəzifəsi deyil həyat yoldaşına xidmət eləsin, yemək bişirsin, uşağa baxsın. Bu nə deməkdir, bu sözün mənası nədir? Yəni bu işləri kişi görməlidir, uşağa kişi baxmalıdır, paltarı kişi yumalıdır, yeməyi kişi pişirməlidir, mənası budur. Əlbəttə ki, belə deyil, mənası bu deyil. İslam bunu demək istəyir ki, mən istəmirəm ailədə hər şey qanunlarla tənzimlənsin, qanunlarla idarə olunsun. Ailə inzibati bir quruma çevrilməsin. İslam qanun qoymur, amma deyir ki, insan könüllü şəkildə məhəbbətlə, sevgi ilə bu işləri görsün qadın. Hər şey qanunla olsaydı, o zaman ər-arvat münasibəti bütün hərarətini itirərdi. İslam istəyir ki, qadın mehribancılıqla, məhəbbətlə öz ailəsinə xidmət eləsin. Bunu sırf qanunun tələbi kimi icra eləməsin. Övladına yemək bişirməkdən, həyat yoldaşına xidmət eləməkdən zövq alsın. Əlbəttə işləmək, işləməmək bu qadının öz işidir. İslam heç bir məhdudiyyət qoymur. Amma eyni zamanda xatırladır ki, qadının ən böyük missiyası ailədə isti mühit yaratmaqdır. Bu çox mühüm məsələdir. Buna din qanun qoymur. Çünki qanun qoymaq insana hörmətsizlik olar, qadına hörmətsizlik olar. Ki mən səni məcbur eləyirəm. Qanun budur ki, sən həyat yoldaşına xidmət eləməlisən, uşağına süd verməlisən. İslam istəyir, hərarət olsun ailə mühitində və övladlar isti mühitdə tərbiə alsınlar. Gözün açıb görsünlər ki, hamı bir-birinə can deyib, can eşidir. Və bu, xəyalpərəsti deyil, İslamın təqdim elədiyi ailə modelidir. Ailə çox mühüm məsələdir. Ailədə münasibətlər pozulsa, cəmiyyət bərbad olacaq. Cəmiyyəti heç cür islah eləmək olmaz. Nə qədər moizə eləyirsən elə, nə qədər marifləndirmə aparırsan apar, ailədə münasibətlər düzgün tənzim olunmursa, insanın islahı mümkünsüzdür, cəmiyyətin tərəqqisi mümkünsüzdür. Təsadüfü deyil ki, yad mədəniyyətlər birinci ailəni hədəf alırlar. Özümüzdə də görürük bunu. Bu seriallar, filmlər, bayağı mədəniyyət ilk növbədə ailəni hədəfə alır. Ailə münasibətlərini pozmağa yönəlib. Müxtəlif tədbirlər, gender adı ilə, qadın-kişi bərabərliyi adı ilə əslində bizim malik olduğumuz ailə institutunu dağıtmağa yönəlmiş hərəkətlərdir. Çünki ailədən münasibətlər dağılarsa, cəmiyyət sağlam ola bilməz heç vaxt. Ailə cəmiyyətin özəyidir, şuar xatirinə deyilmiş söz deyil. Bu, ictimai münasibətlərin fəlsəfəsidir. Bu qədər ailə hədəfə alınır.
Çünkü məqsəd var arxasında. İstəyirlər müsəlman cəmiyyətləri dəyərlərindən üst çevirsin. Bunun üçün gərək ailədə münasibətlərdən başlansın. Uşaq göz açsın, bilməsin böyük kimdir, kiçik kimdir. Hər özü üçün yaşasın. Buna müxtəlif elmi adlar verirlər, nəzəri don geyindirirlər. Amma məqsəd bundan ibarətdir.